Əgər Rusiyanın keçmiş səfiri Şuşanı ziyarət edirsə, demək bu rəsmi Moskvanın mövqeyini əks etdirir. Bu o deməkdir ki, Rusiya Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyir. Bunu İTV Xəbərə ekskluziv müsahibədə Rusiyanın Nasionalnaya Obarona jurnalının baş redaktoru Igor Karoçenko bildirib. O, iki ölkə arasında münasibətlərin mühüm aspektlərinə toxunub. На официальном уровне, на уровне политических деклараций, в том числе и базовых. Рәсми səviyyədə siyasi deklarasiyalar, həmçinin iki ölkə arasında münasibətlərin özəyini təşkil edən baza prinsipləri çərçivəsində Rusiya Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyir və onu şübhə altına almır. Bu baxımdan iki ölkə arasında münasibətlərin təməli olduqca möhkəm və etibarlıdır. Ona görə də hər hansı force major hallar müttəfiqlik münasibətlərimizə təsir edə bilməz.